Xaçmazda şəhid İlqar Hüseynlinin şəhadətinin il dönümü qeyd olunub. Oktyabrın 9-da Xaçmaz rayon icra hakimiyyətinin başçısının birinci müavini Bəxtiyar Osmanov, hüquq mühafizə orqanlarının əməkdaşları, döyüşçü yoldaşları, eləcə də rayon ictimaiyyətinin iştirakı ilə 44 günlük vətən müharibəsində vətənimizin müdafiəsi uğrunda öz canından keçən şəhid rayonun Xudaş şəhər sakini Hüseynli İlqar Şəmiyyətoğlunun şəhadətinin il dönümü qeyd olunub. İlqar Hüseynli 1976-cı il oktyabrın 6-da Xaçmaz rayonunun Pirqulova kəndində dünyaya göz açıb. Əskərliyini başa vurduqdan sonra İlqar müddətdən artıq həqiqi hərbi xidmətə başlayıb. Vətən müharibəsinin ilk günündə komandiri olduğu döyüş maşını ilə düşmənə sarsıcı zərbələr vuraraq rəşadət və şücaət nümunələri göstərib. Başgizir Hüseynli İlqar 2020-ci il sentyabrın 27-sində Tərtər və Ağdərə rayonları istiqamətində hərbi əməliyyatlar zamanı qəhrəmancasına şəhid olub. Oktyabrın 9-u şəhidimizin nəşi yaşadığı Xaçmaz rayonu Xudaş şəhərinə gətirilib və atasının yanında torpağa tapşırılıb. Vətən yolunda canından keçən qəhrəman döyüşçünün iki əkiz oğlu Həsən, Hüseyin və Leyla adlı qızı bizlərə yadigar qaldı. Onu da qeyd edək ki, şəhid Başgizir Hüseynli İlqar Şəmiyyətoğlu sağlığında Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin 10 illiyi 1991-2001, Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin 90 illiyi 1918-2008, qüsursuz xidmətə görə 3-cü dərəcəli Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin 95 illiyi 1918-2013-cü il medalı, qüsursuz xidmətlərə görə 2-ci dərəcəli, qüsursuz xidmətlərə görə 1-ci dərəcəli Azərbaycan ordusunun 100 illiyi 1918-2018, ölümündən sonra isə Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsi zamanı döyüş əməliyyatlarına yüksək peşəkarlıqla rəhbərlik etdiyinə, vəzifə borcunu vicdan və ləyaqətlə yerinə yetirdiyinə görə Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə 3-cü dərəcəli Vətənə Xidmətə Görə Ordini, Vətən Uğrunda və Su Qovuşanın Azad Olunmasına Görə medalları ilə təltif edilib. Tədbirdə çıxış edən şəhidin döyüşçü yoldaşları bildirib ki, Ermənistan Silahlı Qüvvələrinin sentyabrın 27-si ölkəmizə qarşı başladığı növbəti təxribat əməllərinə cavab olaraq, Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında rəşadətli Azərbaycan ordusunun həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində düşmən ağır məğlubiyyətə uğradı. 44 gün davam edən vətən müharibəsi Azərbaycan ordusunun şanlı zəfəri ilə başa çatdı. Əzəli Qarabağ torpaqlarımız erməni faşizmindən azad olundu. 44 günlük müharibədə 44 yaş oldu. Oktyabr 6-sı. 9-u torpağa tabi vətən yolunda girdi. Balam əskərlərə ata olur. Dostlarına yoldaş olur. Yaxşı vətəndaş olur. Vətən canlı olur. Vətən dostu olur. Qüsursuz xidmət. Balam da neyse ana canlı, vətən ailə canlı olur. Balam qüsursuz xidmət. Uşaqlarım dürcə sözlər, böyüyəndə atamız kimi komandir olacaq. Bir daha söz edilir uşaqlar. Mən də çalışacağım. Mən başımın hazırlarını yorumlayacağım. Tədbir iştirakçıları əvvəlcə Xudaş şəhər qəbristanlığında şəhidin məzarını ziyarət edib, Xaçmaz rayon icra hakimiyyətinin başçısının birinci müavini Bəxtiyar Osmanov tərəfindən ailəsi ilə söhbət aparılıb, onların qayğı və problemləri dinlənilib. Şəhidin ailəsi dövlətin göstərdiyi diqqət və qayğıya görə Prezident İlham Əliyevə və birinci vitse prezident Mehriban xanım Əliyevə öz dərin minnətdarlıqlarını bildiriblər. Allahdan bütün şəhidlərimizə rəhmət diləyir. Onları dərin ehtiramla yad edir, ruhları qarşısında baş əyirik. Ülkər Ziya, Başara TV, Xaçmaz.